34 il keçsə də Azərbaycan xalqı öz şəhidlərini unutmur. Bəli, məhz bugün böyükdən kiçiyə hər kəs şəhidlər xiyabanına axışaraq o qanlı gecədə şəhid olanların məzarlarını ziyarət edib ruhlarına dualar oxuyurlar. Hazırda əməkdaşımız Mərahim Nəsibov da şəhidlər xiyabanındadır və bizə ən son məlumatları çatdıracaq. Salam Mərahim, buyurun, sizi eşidirik. Salam Əsmər, hər vaxtın xeyir olsun. Dəyərli izləyicilərimizi də salamlayıram. Bəli, xəbər verdiyimiz kimi bugün 20 yanvar faciəsinin üzərindən 34 il ötür. Lakin bu faciənin qanlı tarixin üzərindən 34 il ötsə də, bir qərinədən çox vaxt ötsə də, hələ də Azərbaycan vətəndaşları, yəni xalqımız bir nəfər kimi səhər saatlarından etibarən həmişə olduğu kimi yenə də şəhidlər xiyabanını ziyarət edir. Bu faciədə canını vətənə qurban verən insanların, şəhidlərimizin məzarı önünə gül dəstələri qoyur və şəhidlərimizə öz vəfa borcunu yerinə yetirirlər. Bu hadisə həm də ondan xəbər verir ki, üzərindən uzun illər keçməsinə baxmayaraq, hətta həmin hadisənin şahidləri ilə yanaşı, yaşlı nəsillə yanaşı, orta nəsillə yanaşı, gənc nəsildə, hətta uşaqlar da, yeniyetmələr də bugün şəhidlər xiyabanına gəlir. Həmin tarixi Azərbaycan xalqının müstəqilliyini aparan tarixi unutmamağa çalışırlar. Və bununla da həm də yeni nəslə də Azərbaycan tarixini, Azərbaycanın hüzündən yanaşı həm də qürurlu və iftiharlı tarixini yeni nəsillərə də ötürülmüş olur. Elə əbəs deyil ki, səhər saatlarından etibarən yaşından asılı olmayaraq bütün insanlar şəhidlər xiyabanını ziyarət edir, şəhidlərin məzarı önünə gül dəstələri qoyur, öz borçlarını yerinə yetirirlər. Çünki bu hadisə Azərbaycanda qanla yazılsa da həm də müstəqilliyimizə gedən yolun başlanğıcı oldu. Çünki xalqımız məhz bu hadisədən sonra müstəqillik arzusu ilə azadlıq mübarizəsinə start verdi və nəticədə 20 yanvar faciəsi Azərbaycanın qanlı tarixinə çevrilsə də, həm də dövlət müstəqilliyimizin bərpa edilməsində, Azərbaycanda milli kimliyin formalaşmasında mühüm bir rol oynadı. Elə əbəs deyil ki, üzərindən qısa bir zaman keçməsinə baxmayaraq Azərbaycan müstəqilliyini əldə elədi və böyük bir tarix yazmış oldu. Təbii ki, bu tarix həm də bu tarixdən sonra Azərbaycan ərazi bütövlüyünü itirsə də, üzərindən tam 32 il sonra Azərbaycan tamamilə ərazi bütövlüyünü, suverenliyini tam bərpa etdi və bugün həm də Azərbaycan xalqımız bu hadisəni ərazi bütövlüyü tam bərpa olmuş bir şəkildə qeyd edir. Çünki elə canını vətənə qurban verən şəhidlərimizin də, yəni istər 20 yanvar faciəsində, istər 1-ci Qarabağ müharibəsində, istərsə də vətən müharibəsində canını, qanını vətənə qurban verən şəhidlərimizin yeganə əsas amalı, əsas arzusu da bu idi. Ərazi bütövlüyümüzün tam bərpası, müstəqilliyimizin əbədi olması, suverenliyimizin tam bərpa olması. Və bugün təbii ki, şəhidlərimizin də ruhu şaddır. Çünki onların ən böyük arzusu bugün yerinə yetirilib. Bugün Azərbaycan ərazi bütövlüyünü tam bərpa edib və şəhidlərimizin qisası alınıb və şəhidlərimizin ruhu da şaddır. Təbii ki, səhər saatlarından etibarən elə bu dəqiqələrə qədər də, bu radələrə qədər də insan izdihamı şəhidlər xiyabanına davam edir və elə əvvəlki illərdə də biz görmüşük ki, səhər saatlarından başlayaraq tam axşam saatlarına qədər, hətta günün sonuna qədər şəhidlər xiyabanına insanlar axın edir, şəhidlərin məzarı önünə gül dəstələri qoyur və öz borçlarını yerinə yetirirlər. Elə indi də səhər saatlarından başlayan izdiham bu dəqiqələrə qədər davam edir. Təbii ki, bizim yayımlarımız gün ərzində də davam edəcək və gün ərzində də insanların izdihamını, yenilənən məlumatları izləyicilərimizə çatdıracaq. Hələlik səsmər, mənim çatdıracaqlarım bu qədər. Buyur, söz yenidən səndədir.